Türkiye'nin Manisa şəhərində dəhşətli hadisə baş verib. Novaya Vremya.com xəbər verir ki, səhər saatlarında polis şəhərciyində silah səsləri eşidilib. Polis getdiyi evdə gözəllik salonunu işlədən 26 yaşlı Yeşim Akbaşı qanlar içində yerdə hərəkətsiz vəziyyətdə tapıb. Xəstəxanaya aparılan Akbaş həyatını itirib. Hadisədən sonra mənzildə yaşayan polis jandarma qrupları tərəfindən saxlanılıb. Yeşim Akbaşın qətl və ya intihar nəticəsində həyatını itirdiyi istintaqın sonunda bəlli olacaq. Manisanın Dəmirçi rayonunda gözəllik salonu işlədən 26 yaşlı Yeşim Akbaş polis yataqxanasında müfəttiş müavini 32 yaşlı dayının otağında başından güllələnmiş vəziyyətdə tapılıb. Xəstəxanaya aparılan Akbaşın həyatını xilas etmək mümkün olmayıb. Dayı isə məhkəmə nəzarəti şəraiti ilə azadlığa buraxılıb. Hadisə istifadə olunan silahın da müfəttiş müavini DİY'ya aid olduğu müəyyən edilir. Eyni zamanda məlum olub ki, Yeşim Akbaş və DİY hadisədən bir gün öncə ilçə polis şöbəsinin iftar süfrəsində iştirak edib və həmin məclisdə şəkil çəkdiriblər.